din hadimler, ince de din adamlar. Eğer sadece değillerse ki bu zelalette olanlar var, olar var, bunlar var, bunlar var. Bu o demek değil ki sen ıslahçısan. Əsl ıslahçı odur ki, həkim rolunu oynamalıdır. Həkim vəzifəsini öhdəsinə götürməlidir. Və necə bu insanları bu pis inancdan, pis zihniyyətdən, pis fikirlərdən necə çıxartmaq lazımdır? Onu önə qoymalıdır. Onu önə sərgiləməlidir və onun həlli üçün ciddi şəkildə addımlar atmalıdır. Və həmçinin səbəblərdən, bu parçalanmağın səbəblərdən şöhrət. Şöhrətpərəstlik. Kim daha gündəmdə olsun, kim daha ortamda olsun, kim daha yüksək bir vəzifəyə çatsın deyə bunun üzərində şöhrət üçün rəqabət. Pulun üstə olan hərislik, pul para. Bir çox insanları biz görmüşük din xadimlərini. Pul para olmadığı zaman, yəni belə deyək, böyük məbləğdə, çox gözəl dəvət aparırdı. Elə kim bir vəzifə, bir pul, bir əl nə keçdi? Baxırsan ki, yolundan azdı. Deməli, bu da həmən amillərin səbəblərdəndir. Səbəblər çox sadəcə bununla kifayətlənəcəm, həsəd. O dindarlar yoxdur mu? Din xadimlər, din başlar. Aralarında olan həsəd, aralarında olan nifrət, nüfuz söhbəti. Ona görə bu deyilən səbəblər tərk olunmadıqca müsəlmanların birləşməsi mümkün deyil. Bəli.